əzələ qrupunu, xüsusilə də qol Li Heini 8-ci dəfə Mr. Olympia turnirində qalib gələrək yeni rekord müəyyənləşdirdi. Bir sözlə, bu bodybuilding yarışlarında ən mühüm məqamlardı və həvəskarlar arasında keçirilən yarışlardı isə dünya çempionatlarına maraq xüsusilə böyükdü və indi finalçıların önündə Azərbaycan atleti Vüqar Verdiyevi görürük. 96 nömrəli idmançı. Həlilə Almaniyalı Jens Schneider. Bəhreyn atleti Məhəmməd Həsən. İraqlı Sərdar Hafiz. Oman atleti Hacı Əl-Baluşi. Və Misir komandasının daha bir nümayəndəsi İbrahim Fahim. Dünya çempionu adı uğrunda mübarizə aparacaqlar. Avropa çempionu Vüqar Verdiyev ekranlarınızda görürsünüz. Avropanın ən yaxşı bodybuilderi 85 kg çəki dərəcəsində. Mən onu digər atletlərlə müqayisə edirəm və tamamilə qətiyyətlə deyə bilərəm ki, Vüqar Verdiyev bu yarışlarda ən azı mükafatçılar sırasına çıxmağa ümid bəsləyə bilər. Və indi yarışın birinci mərhələsi başlanır. Məcburi proqram. İdmançılar ayrı-ayrı əzələ qruplarını nümayiş etdirirlər və bütün bunlar hakimlərin komandalarına uyğun olaraq edilir. Vüqar Verdiyev, Jens Schneider, Məhəmməd Həsən, Sərdar Hafiz, Hacı Əl-Baluşi, İbrahim Fəhim. Hələ ki, mərkəzdə biz Sərdar Hafizi görürük. Hakimlər onun məhz finalçılar qrupunda mərkəzdə yerləşdirirlər. Bu da həmin idmançıya müəyyən qədər üstünlük verildiyini göstərir. İdmançılar indi kürək və bel əzəllərini nümayiş etdirirlər və bütün bunlar da çox effektli təsir bağışlayır. İndi isə qol, ayaq əzəlləri və idmançılar sanki bir-birləri ilə bəhsə giriblər. Və bu proqramın ən maraqlı cəhətlərindən biri budur ki, burada musiqi kompozisiyası istisna olunur. İdmançılar tam sərbəst bir şəkildə öz hərəkətlərini nümayiş etdirirlər və bu zaman təbii ki, hakimlərin əmrinə əsasən müxtəlif əzələ qruplarını nümayiş etdirirlər. Bu da qeyd etdiyim kimi idmançıların artıq öz ixtiyarına buraxılır. Onlar bu hərəkəti necə nümayiş etdirəcəklər, hansı yolla hakimlərə, tamaşaçılara təsir göstərmək istəyəcəklər, rəğbət qazanmaq istəyəcəklər. Vüqar Verdiyev indi mərkəzə dəvət olunur və onunla birlikdə Misir idmançısı İbrahim Fəhim, belə demək olar ki, münsiflər heyəti tərəfindən daha üstün atlet kimi qəbul olunurlar. Bəli, Vüqar Verdiyevin əzələ qrupu çox mükəmməl təsir bağışlayır və indi idmançılar kürək əzəllərini nümayiş etdirirlər. İndi isə bel əzələsi. Və vaxtı ilə bu əzəllərə baxarkən hələ 19-cu əsrlərin axırlarında və 20-ci əsrin əvvəllərində, xüsusilə də 1950-ci illərdə bir sıra tamaşa salonlarında indi baxdığımız bu cür qeyri-adi bir əyləncə göstərilirdi. Əzəmətli bədən quruluşu olan atletlər bir-birinin ardınca səhniyə çıxır. Çevik hərəkətlərlə qabarı, şişkin əzəllərini nümayiş etdirirdilər. Çoxları bu əzəllərin həqiqi olduğuna inanmırdı. Hətta onlara elə gəlirdi ki, yaxınlaşıb
bu əzərlərə toxunsalar, onlar sabun kimi, sabun köpüyü kimi partlayacaq və idmançının qolundakı, bədənindəki bütün bunlar gözü bağlıca oyunu kimi qiymətləndirilirdi. Lakin tezliklə tamaşaçılar bütün bunların həqiqət olduğuna inandı, əmin oldu və sonradan 1950-ci illərin sonunda, xüsusilə də 1960-cı illərdə bodybuilding-in inkişafında yeni bir mərhələ yarandı və Respublikamızda da idmanın bu növü sevilir, seçilir. Azərbaycanın yeniyetmə və gəncləri də idmanın bu növünə böyük maraq göstərirlər. Respublikamızın müxtəlif şəhər və rayonlarında atletizm klubları yaradılıb və bu klublarda məşq edən yeniyetmə və gənclər də bodybuilding yarışlarında iştirak etmək niyyəti ilə ayrı-ayrı hərəkətlər kompleksini icra edirlər və bütün bunların nəticəsi kimi Azərbaycan dünya çempionatında final mərhələsində 5 atletlə təmsil olunur. Artıq İlyas Xələfov öz çıxışını başa vurub, bir qədər əvvəl 80 kg çəki dərəcəsində 6-cı yeri tutub, əlbəttə 64 ölkənin 200-dən artıq idmançısı arasında 6-cı yeri tutmaq özü də çox yüksək nailiyyət kimi qəbul olunur. İndi isə Vüqar Verdiyevin 85 kg çəki dərəcəsində finalda çıxışına diqqət yetirəcək və qaydaya görə yarış meydanında da əvvəlcə Azərbaycan bodybuilderi dəvət olunmalıdır. 96 nömrə. Daha sonra Almanya idmançısı Jens Schneider, Bəhreyn atleti Məhəmməd Həsən, Sərdar Hafiz, İraq atleti Omanlı Hacı Əlbaloşu və Misirli İbrahim Fəhim. Vüqar Verdiyevi ekranlarınızda görürsünüz. Azərbaycan atleti səhniyə çıxmağa hazırlaşır. Tamaşaçılar da təbii ki, Respublikamızın milli komandasının bu alqış sədaları ilə ruhlandırırlar və onun ən yaxşı olduğuna inandırmağa çalışırlar. İndi Azərbaycan atleti musiqi kompozisiyasının müşahidəti ilə hərəkətləri icra edir. Bad to the bone. I broke a thousand hearts before I met you. I'll break a thousand more, baby, before I am through. I wanna be yours, pretty baby, yours and yours alone. I'm here to tell you. Vüqar Verdiyev, Avropa çempionu. Azərbaycan atleti çıxışını başa vurur. Müəyyən qədər həyəcan